Bu gün tanınmış aktyor Ramiz Hüseinzadə vəfat edib. Hazırda isə biz onun yaşadığı ünvandayıq. Qeyd edək ki, Ramiz Hüseinzadə sabah günorta saatlarında Nardaran qəbristanlığında dəfn ediləcəyi gözlənilir. Əvvəldən də da davlənə var, yəni təzyiqi çox yüksək olurdu. Yəni ki, o da təzyiqdən olub rəhmətə getməyə. Ramizlə biz Əvvəldən köhnə evdələ bir yerdə qarşılaşmıyadı. O da sonra qardaşı malikdir, tərlandı. Yəni bir yerdə görmüşü yani. Üç evladı var idi. Bəli. İki oğlandı, bir qızdır. Neçə yaşlar var idi? Oğlanın demək olar ki 22-dir. Artancıl oğlunu 11-də oxuyur, 9-da da qız oxuyur.